Hər kəsə salam, hər vaxtınız xeyir olsun. Bugün qat-qat, çox ləzzətli kartoflu samsa hazırlayırıq. Qaba 1 stəkan yarım illik su və 1 çay qaşığı duz əlavə edib qarışdıraq. Üzərinə un və 1 paket qabartma tozu əlavə edib qarışdırmağa davam edək. Unu az-az əlavə edirik. Xəmir qatılaşdıqda yoğurmağa başlayırıq. Hamar xəmir olunana dək yoğururuq. Mən ümumilikdə 3 stəkan yarım un istifadə etdim. Nəticədə ələ yapışmayan yumşaq xəmir alınır. Xəmirin üzərini örtüb 20 dəqiqə dincəlməsi üçün gözlədək. Bu arada içliyi hazırlayaq. 1 ədəd orta boy soğan xırda kub-kub doğrayıb qızardıq. Əvvəlcədən qaynadıb püre halına gətirdiyimiz kartofun üzərinə əlavə edək. Zövqə görə duz, istiot, sarı kökə əlavə edib qarışdıraq. Mən kartofu duzlu suda bişirdiyim üçün içliyə duz əlavə etmədim. İçlik hazırdır. Xəmir artıq dincəldi. Ehtiyac olduqda un səpərək, yaya bildiyimiz qədər yayaq. Üzərinə 100 qram əridilmiş kərə yağı gəzdirib hər tərəfinə çəkək. Rulet kimi sıx buraq. Hissələrə bölüb üzərini streçli örtək. Buzluqda 20-25 dəqiqə saxlayaq. Ardından 2-3 barmaq genişliyində hissələrə bölək. Böldüyümüz hissələri nəlbəki genişliyində yayaq. İçlikdən yerləşdirib 3 bucaq şəklində bükək. Forma verdiklərimizi soba lisinə düzürük. Üzərinə yumurta sarısı çəkib, zövqə görə küncüt və ya çörək otu səpək. Əvvəlcədən 180-200 dərəcə arasında qızdırılmış sobaya yerləşdirib, üzəri qızarana dək bişirək. Çox dadlı, çox ləzzətli oldular. Hazırlayacaq olan hər kəs indidən nuş olsun. Əgər videonu bəyəndinizsə, like edib rəy bildirməyi, yaxınlarınızla paylaşmağı, yeni video reseplər üçün kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Hələlik!